Aziz hemvetenler, 2021. yıl arkada kaldı. 2021. yıl ülkemiz için uğurlu yıl olmuştur. İl ərzində karşımıza koyduğumuz bütün məqsədlere çatdıq. Azerbaycan uğurlu inkişaf etti ve bugün daha güçlü Azerbaycan dünyada tanınır. Biz beynəlxalq arenada öz mövqelerimizi möhkəmləndirdik. Bizim beynəlxalq nüfuzumuz arttı. Bir neçə beynəlxalq təşkilat çərçivəsində uğurla fəaliyyət aparmışıq. Bildiyiniz kimi qoşulmama hərəkatının sədri kimi bütün üz ölkələrin maraqlarını müdafiə etmişik. Beynəlxalq hüquq norma və prinsiplərini müdafiə etmişik. Və təsadüfi deyil ki, qoşulmama hərəkatına üz ölkələrin hamısı yekdilliklə Azərbaycanın sədriliyini bir il daha uzadaraq bizə böyük etimad göstərdi. BMT'dən sonra ikinci ən böyük təsisat, 120 üzvü olan təsisat Azərbaycana yekdilliklə bir daha öz dəstəyini ifadə etmişdir. Bu il biz Türk Şurasına sədriliyimizi uğurla başa vurduq və bildiyiniz kimi noyabr ayında keçirilmiş zirvə görüşündə Türk Dövlətləri Təşkilatı yaradılmışdır və bu təşkilat qoşulmama hərəkatı kimi Azərbaycanın haqlı işində daima bizə dəstək olmuşdur. Ermənistan-Azərbaycan münaqişəsi dönəmində daima dəstək ifadə etmişdir. Və son zirvə görüşündə bütün üzv ölkələrin adından Azərbaycana torpaqlarımızın azad edilməsi ilə əlaqədar təbriklər ifadə olunmuşdur. İslam Əməkdaşlıq Təşkilatı ənənəvi olaraq Azərbaycanın haqlı mövqeyini dəstəkləyən beynəlxalq təşkilatdır. Bu ildə bu dəstəyi biz hiss eləmişik. Müharibədən sonra müharibənin nəticələrini qəbul etdirilməsi üçün İslam Əməkdaşlıq Təşkilatının fəaliyyətini mən yüksək qiymətləndirirəm. Eyni zamanda dekabr ayında NATO və Avropa İttifaqına mənim uğurlu səfərlərim olub. NATO öz zirvə görüşlərində daima Azərbaycanın suverenliyini, ərazi bütövlüyünü dəstəkləyən qətnamələr qəbul etmişdir. 9 zirvə görüşündə bu qətnamələr qəbul edilmişdir. Bu dəfə də bu dəstək ifadə olundu. Avropa İttifaqının şərq tərəfdaşlığı zirvə görüşünün yekununda qəbul edilmiş yekun sənəddə ölkələrin ərazi bütövlüyü, suverenliyi bir daha dəstəklənir. Yəni, bütün dünya ikinci Qarabağ müxaribəsinin nəticələrini qəbul etdi və hesab edirəm ki, müxaribədən sonra cərəyən edən proseslər bizim haqlı olduğumuzu bütün dünyaya bir daha sübut etdi. Bunun çox böyük əhəmiyyəti var. Çünki ikinci Qarabağ müxaribəsi dövründə bizə qarşı əsassız ittihamlar səsləndirilirdi. Bu əsassız ittihamların heç birinin real təsdiqi olmadı və müxaribədən sonraki dövr bunu bir daha göstərdi. Ona görə müxaribə reallıqlarını, müxaribədən sonraki reallıqları qəbul etdirmək, hesab edirəm ki, siyasi baxımdan çox önəmli hadisə kimi sayıla bilər. Beynəlxalq arenadakı fəaliyyətimizə gəldikdə bildirməliyəm ki, bizim qonşu dövlətlərlə əlaqələrimiz uğurla inkişaf etdi. Bu əlaqələr ənənəvi olaraq dostluq, əməkdaşlıq üzərində qurulubdur. Türkiyə ilə bu il imzalanmış Şuşa bəyannaməsi Türkiyə-Azərbaycan əlaqələrini rəsmən müttəfiqlik səviyyəsinə qaldırır. Halbuki faktiki olaraq bu müttəfiqlik əlaqələri idi. Amma bu artıq rəsmən təsdiqləndi və əlbəttə ki, bu bəyannamənin
Şuşa şəhərində imzalanmasının xüsusi mənası var idi. Rusiya ilə əlaqələrimiz uğurla inkişaf edir və əminəm ki, növbəti dövrdə Rusiya ilə də bizim əlaqələrimiz daha yüksək səviyyə rəsmən qaldırılacaqdır. Digər qonşularla, İran və Gürcüstanla daim təmaslar əsnasında, fikir mübadiləsi əsnasında dostluq və tərəfdaşlıq əlaqələri daha da inkişaf etmişdir. Və artıq regionda çoxtərəfli əməkdaşlıq platformu formalaşır və əlbəttə ki, bu bizim maraqlarımıza cavab verir. Qonşular haqqında danışanda təbii olaraq Ermənistanı mən heç vaxt bu kateqoriyadan olan ölkələrə daxil etmirdim. Bu gün də hələ ki daxil etmirəm, amma ümid edirəm ki, nə vaxtsa Ermənistanla da bizim qonşuluq əlaqələrimiz qurulacaq. Hər halda 2-ci Qarabağ müharibəsinin nəticələrini qəbul edərək Ermənistan da regional çərçivədə öz rolunu artıra bilər. Hər halda noyabr və dekabr aylarında Soçi və Brüssel şəhərlərində keçirmiş görüşlər ümid vericidir və ümid edirəm ki, 2022-ci ildə bu görüşlərdə əldə edilmiş razılaşmalar real həyatda öz əksini tapacaqdır. Biz 2-ci Qarabağ müharibəsini heç vaxt unutmamalıyıq, işğal dövründə törədilmiş vəhşilikləri unutmamalıyıq və unutmayacağıq. Biz şəhidlərimizin xatirəsini daim öz qəlbimizdə yaşadacağıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların qəhrəmanlığı və minlərlə, on minlərlə Azərbaycan əskər zabitlərinin qəhrəmanlığı, peşəkarlığı sayəsində biz işğala son qoyduq, doğma torpaqlarımızı azad etdik, tarixi zəfər çaldıq. Və bu zəfər bizim tariximizdə əbədi qalacaq. Azərbaycan artıq dünyada müzəffər xalq kimi, Azərbaycan dövləti isə müzəffər ölkə kimi tanınır və onu da bildirməliyəm ki, bu il Azərbaycana olan ənənəvi dəstək və hörmət daha da artdı və bunun başlıca səbəbi 2-ci Qarabağ müharibəsindəki zəfərimiz müharibə dövründə bütün müharibə qaydalarına riayət etməyimiz və müharibədən sonra özümüzü ləyaqətlə aparmağımızdır. Bununla paralel olaraq biz hərbi gücümüzü bundan sonra da artıracağıq. 2021-ci ildə də bu istiqamətdə əməli praktiki addımlar atılıb, yeni silahlar, texnikalar alınır və alınacaqdır. Eyni zamanda hərbi birləşmələrimizin hazırlıq işinə də böyük əhəmiyyət verilir. 2-ci Qarabağ müharibəsində bütün dünya Azərbaycanın hərbi gücünü gördü. Müdafiə Nazirliyinin xüsusi təyinatları artıq bütün dünya tərəfindən tanındı. Onların qəhrəmanlığı, fədakarlığı, peşəkarlığı dastana çevrildi. Onu da bildirməliyəm ki, bu il artıq Azərbaycanda yeni hərbi birləşmə yaradılmışdır. Komando qüvvələri. Bu komando qüvvələri istənilən hərbi vəzifəni icra etməyə hazırdılar. Onların sayı durmadan artır və artacaq. Və beləliklə, yeni, çevik, peşəkar və çox böyük imkanlara malik olan silahlı birləşmənin yaradılması onu deməyə əsas verir ki, biz hər an öz torpaqlarımızı, öz sərhədlərimizi qorumağa hazır olmalıyıq. Və 2021-ci ildə Ermənistan-Azərbaycan sərhədində baş vermiş bəzi insidentlər onu göstərdi ki, Azərbaycan üstünlüyü tam öz əllərində saxlayır.
Bu il azad edilmiş torpaqlarda geniş quruculuq bərpa işlərinə start verildi. Deyə bilərəm ki, dünya müharibələrinin tarixində müharibələrdən sonra bu sürətlə heç bir yerdə quruculuq bərpa işləri aparılmadı. Bu işlər haqqında Azərbaycan vətəndaşları müntəzəm olaraq məlumatlandırılır. Bu haqda əgər mən danışmağa başlasam, yəqin ki, bir neçə saat vaxt lazım olacaq. Hər şey göz qabağındadır və bizim əsas vəzifəmiz tezliklə keçmiş köçkünləri öz dədə-baba torpaqlarına qaytarmaqdır və buna biz nail olacağıq. Eyni zamanda Azərbaycanın bütün yerlərində inkişaf müşahidə olunur, regional inkişaf proqramı uğurla icra edilir. Bu il mən bölgələrə çoxsaylı səfərlər deməli sayəsində əlavə imkanların aşkar edilməsi üçün səylər göstərmişəm və mənim səfərlərim müntəzəm xarakter daşıyır. Azərbaycan bölgələrinə bu il 47 dəfə səfər etmişəm. Bu səfərlərin 32-si azad edilmiş torpaqlara olan səfərlərdir və təkcə Şuşa şəhərinə 7 dəfə getmişəm və Şuşada biz böyük quruculuq işlərinə start verdik və azad edilmiş torpaqlar arasında təbii olaraq ən geniş miqyaslı bərpa işləri Şuşa şəhərində aparılır və eyni zamanda digər şəhər və kəndlərdə çox geniş miqyaslı işlər aparılır və aparılacaqdır. Əlbəttə ki, bütün bu işlərə nail olmaq üçün iqtisadiyyatımız uğurlu inkişaf etməlidir və hər kəs yaxşı bilir, həm Azərbaycanda, həm dünyada ki, Azərbaycan tək başına heç kimdən bir manat, bir dollar yardım almadan bu işləri görür. Bütün azad edilmiş torpaqlarda görülmüş işlər Azərbaycan dövlət büdcəsi hesabına aparılır. Heç bir yardım almamışıq, heç bir kredit almamışıq, öz gücümüz hesabına bu işləri görürük. Əlbəttə, əgər iqtisadi inkişaf sürətlə getməsə, bu işləri bu sürətlə aparmaq mümkün olmayacaq. Və görülmüş işlər nəticəsində demək olar ki, biz artıq post-böhran müddətinə, dövrünə qədəm qoyduq. Azərbaycan iqtisadiyyatı bu ilin 11 ayında 5.3% artmışdır. Qeyri-neft iqtisadiyyat isə 6.4% artıb. Sənaye istehsalı 5.5%, qeyri-neft sektorunda sənaye 20.7% artıb. Valyuta ehtiyatlarımız 2.2 milyard dollar artıb. Ticarət əlaqələrimizin müsbət saldosu 9.4 milyard dollardır. Dövlət, xarici dövlət borcumuz, ümumi daxili məhsulumuzun cəmi 17%-ni təşkil edir və bu il ərzində həm mütləq rəqəmlərdə, həm ümumi daxili məhsula nisbətdə xarici dövlət borcu azalıb. Yəni, bu göstəricilərlə hər bir ölkə öyünə bilər. Amma bizim üçün bu təbiidir. Çünki Azərbaycan xalqı görür ki, uzun müddətli, düzgün strategiyanın həyata keçirilməsi nəticəsində iqtisadi inkişaf göz önündədir. Eyni zamanda iqtisadi sahədə aparılan islahatlar, şəffaflıq, korrupsiya, rüşvətxorluqla mübarizə öz nəticələrini verməkdədir. Təkcə vergi orqanları sayəsində proqnozdan əlavə xəzinəyə 1.4 milyard manat pul daxil edilib. Və bu puldan istifadə edərək biz geniş sosial paket tədbirlərini keçiririk. Yanvarın birindən maaşlar, pensiyalar, təqəvvüdlər əhəmiyyətli dərəcədə artırılacaq. 2.1 milyon insanı əhatə edən bu sosial paketin ümumi həcmi, ümumi dəyəri 1.5 milyard manatdır. Baxın,
1,4 milyard manat ancaq proqnozdan əlavə vergi orqanları xəzinəyə pul cəlb ediblər. Onun hamısı və artıqlaması ilə sosial məsələlərin həllinə yönəldilib. Və mən əvvəllər də demişəm ki, əlavə vəsait toplandıqca ilk növbədə biz bu vəsaiti sosial layihələrə yönəldəcəyik. Və eyni zamanda azad edilmiş torpaqlarda görülən işlər, o işlərdə sosial yönümlü işlərdir. Çünki o işlərin mütləq əksəriyyəti sosial xarakter daşıyır, məcburi köçkünlərin tezliklə o ərazilərə qaytarılmasına hesablanıbdır. Bu il COVID ilə bağlı mübarizədə hesab edirəm ki, yaxşı nəticələr əldə edilib. Pandemiya tam nəzarət altındadır. Azərbaycan nadir ölkələrdəndir ki, bu sahədə vəziyyət qəbul ediləndir və eyni zamanda aparılan geniş miqyaslı peyvəndlənmə siyasəti, peyvəndlənmə işləri bizə köməklik göstərir. Əhalinin təxminən 50% artıq 2 doz peyvənd alıb, 18 yaşdan yuxarı olan əhaliyə gəldikdə isə bu rəqəm 62%-ə çatır və ümumilikdə 11 milyondan çox doz vaksin vurulubdur. Və bu bəla ilə biz gələn ildə ciddi mübarizə aparacaq. 2022-ci ildə Şuşa şəhərinin 270 illiyini biz qeyd edəcəyik. 1752-ci ildə Pənah Əlixan Şuşanın təməlini qoydu və gələn il bu yubileyi biz böyük təntənə ilə qeyd edəcəyik. Bu şanlı tarixi nəzərə alaraq və Şuşanın bərpasını sürətləndirmək məqsədi ilə mən gələn ili Şuşa ili elan edirəm. Bildiyiniz kimi, bugün dünya azərbaycanlılarının həmrəyliyi günüdür və əminəm ki, dünya azərbaycanlıları bu bayramı ruh yüksəkliyi ilə qeyd edirlər. Artıq ikinci ildir ki, ruh yüksəkliyi ilə qeyd edirlər. Çünki mən bilirəm ki, xaricdə yaşayan azərbaycanlılar üçün də bu işğal dövrü və işğalla bağlı olan məsələlər böyük əzab, əziyyət verirdi. Çünki ermənilər də müxtəlif ölkələrdə ünsiyyətdə olarkən onların təkəbbürlü baxışları əminəm ki, dünya azərbaycanlılarını incidirdi. İndi isə vəziyyət tam fərqlidir. Biz heç vaxt təkəbbürlü olmamışıq, amma hər zaman öz gücümüzü hiss eləmişik və bugün əminəm ki, dünya azərbaycanlıları bütün yaşadıqları ölkələrdə baş idik, anlı açıq, üzü ağ gəzirlər və öz tarixi vətəni olan Azərbaycanla haqlı olaraq fəxr edirlər. Əziz həmvətənlər, qeyd etdiyim kimi, bu il ölkəmiz üçün uğurlu olub. Əminəm ki, 2022-ci ildə uğurlu olacaq. Çünki ölkədə mövcud olan birlik, həmrəylik və gözəl abhava bu reallığı bizə təmin edəcək. Mən isə prezident kimi, ali başkomandan kimi hər zaman Azərbaycanın maraqlarının keşiyində duracağam. Ölkəmizin hər tərəfli inkişafı üçün, hərbi gücünün artırılması üçün, vətəndaşların daha yaxşı yaşaması üçün əlimdən gələni əsirgəməyəcəm. Mən sizi ürəkdən təbrik edirəm. Bayramınız mübarək olsun.